Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün Moskvada Müstəqil Dövlətlər Birliyinin yaranmasının 30 illiyinə həsr olunmuş Müstəqil Dövlətlər Birliyi 30 il adı altında Beynəlxalq İqtisadi Forum keçirilir və qeyd edim ki, forum mart ayının 11-dən fəaliyyətə başlayıb və forumun ilk günü onlayn rejimdə keçirilib və qeyd edim ki, forumun ilk günündə MDB məkanında ticarət, MDB məkanında regionların inkişafı və MDB məkanında epidemioloji durumun təsiri mövzuları müzakirə olunub. Bugün isə forumun ikinci günüdür və nəzərinizə çatdırım ki, gördüyünüz kimi plenar iclas keçirilir və bu iclasda MDB məkanında iqtisadi durum, gələcək addımlar müzakirə olunur. Forumda isə Müstəqil Dövlətlər Birliyindən dövlət nümayəndələri, həmçinin iqtisadi təşkilatların nümayəndələri, rəhbərləri də bu forumun işində iştirak edirlər. Onu da xatırlatmaq istərdim ki, bu ildən etibarən Müstəqil Dövlətlər Birliyində sədirlik Belarusiya keçir və qeyd edim ki, tədbirin sonunda isə Müstəqil Dövlətlər Birliyində iqtisadi inkişaf baxımından fərqlənən bir sıra təşkilatlar, bir sıra iqtisadçılar da təltif olunacaq. Azərbaycan da bu forumun işində həm onlayn rejimdə, həm tədbir iştirakçısı kimi iştirak etməkdədir. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.